Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Aziz müsəlmanlar, bizim bugünkü dərsimiz artıq üçüncü dərsimizdir. Birinci dərs ibarət idi dünyanın yaradılışından. İkinci dərs ibarət idi zər aləmindən və bugünkü dərsimiz ibarətdir insanın xilqətindən. İnsan nə cür və nədən yaranıb? Mübarək Quran-Kərimdə insanın yaranmasını bir neçə növ qeyd edir. Məsələn, buyurur ki, Mübarək Ali İmran surəsinin 59-cu ayəsində biz insanı yaratdıq torpaqdan. Ərəblər deyirlər turab, biz deyirik torpaq. Turab, təşərləm, bizim dildə torpaq deməkdir. Məsələn, Hazreti Əli Əleyhisselamın denən ləqəbi olub, Əbu Turab deyirlər. Əb, yəni ata, turab, yəni torpaq. Bu, Peyğəmbərimiz tərəfindən imamımıza verilən bir ləqəb idi. Təbii ki, hər ləqəbin öz mənası var. Heç ləqəb yersiz verilməz o insana, o şəxsə. Bunun səbəbidir ki, həmişə bu İmam Əleyhisselam yatardı torpaq üstündə. O cəhətdən buna ləqəb verilib Əbu Turab, torpaq atası. Bunun təbii ki, işte bu məcazi mənada. İkinci ayəmiz, ərəb deyir tin, biz deyirik cil. Allah buyurur ki, insan yaranıb cildən. Mübarək Səcdə surəsi 7-ci ayədə. Üçüncü yaradılış mövzusu ibarətdir ləzib. Ləzib bizim dildə, yəni yapışıq cil, mübarək Safa surəsinin 11-ci ayəsində. Ərəb deyir həmməin məsnun, biz deyirik bulanıq cil. Mübarək Hicr surəsinin 26-cı ayəsində. Və cilin xülasəsi, yerdə qalanı, yerə tökülmüşündən insan yaranıb. Ərəb deyir, Sülalətun, mübarək Mü'minun surəsinin 12-ci ayəsində. Və Ərəb deyir, Salisal, biz deyirik, qurumuş cil, yəni saxsı. O da mübarək Ər-Rəhman surəsinin 14-cü ayəsində. Bu sadəmiz 5-6 dənə məsələlər hər biri insanın xilqətində var. Torpaqlar bir neçə növdür. Torpaq var mümkün torpaqdır. Torpaq var şuran torpaqdır. Elə torpaq var ki, orada əksən, o bitməyəcək. O bar verməyəcək. Amma elə torpaq var ki, onu əksən, o bar verəcək. Necə suyun 50-yə yaxın növü var. Su var şordi, su var şirini və s. Torpaq da həmçinin. Allah Taala o torpaqların hər birindən insanın xilqətindən qərar verib. İnsanın daxilində 16 dənə kimya maddə var. Çünki torpağın öz tərkibində 16 dənə kimya maddə vardır. İnsanın xilqəti bu torpaqdan olduğu üçün bu maddələr insanın daxilində vardır. Deyirlər ki, ya Ali əleyhissalam, ey imam, insan nəyə görə səcdəyə gedər 2 dəfə ardıcıl? İmam buyurur ki, insan əvvəl başını qoyur torpağa, yəni Allah, mən ki, məsələn, 50 yaşım var, 60 yaşım var, 70 il, 80 il, 100 il, buna qalb mən yox idim. Sən məni xəliq elədin, yaratdın torpaqdan. Sonra başını qaldırır, deyər, nə? Allahu Əkbər. Yəni, gətirdin məni dünyaya. Sonra insan başını yenə qoyar torpağa. Yəni, Allah, yaşayacam 50 il, 70 il, 90 il. Sonra mən gedəcəm, qarşıcam torpağa. Və başını qaldırır səcdədən, yəni Allah o aləmdə sən məni qaldıracaqsan və əməllə müqaviməndən sən haqq və hesab tələb eləyəcəksən. Bu insan yaradılışıdır və mübarək Hicr surəsinin 13-cü ayəsində, mübarək Hicr surəsinin 13-cü ayəsində Allah buyurur ki, insanları biz yaratmışıq müxtəlif simalarda, müxtəlif sifətlərdə. Əgər əkiz bir iki insan, əkiz iki insan, eyni sima malik olsalar, bir adı Həsən, bir adı Hüseyn olsa, biz dəqiq bilmədik ki, bunun adı Həsən hansı, Hüseyn hansıdır. Çünki ikisi eyni sima malikdir. Amma
İnsana hər birinin ayrı-ayrı simalarda, ayrı-ayrı sifətlə yaranmasının səbəbidir ki, insan ta tanısın tərəf müqabili. Həsən kimi, Hüseyn kimi. Məsələn, aya buyurur mübarək, Ərəb surəsi 11-ci ayəsində Allah buyurur ki, biz insanı xəlq elədik torpaqdan, biz sonra ona sima verdik, sifət verdik, müəyyən bir üz verdik. Sonra ki, alimlərimiz qeyd edirlər, insan ana bətnində artıq 4 aylık olanda ona ruh plənər. Aya buyurur ki, mübarək Hicrin 28 və 29-cu ayəsində biz insana ruh plədik və insanın bir xilqəti də ibarətdir, ərzəksiz, dəyərsiz sudan. O su ki, bizim şəhətimizə ona məni deyərlər, həm də o nəcis sayılar. Allah buyurur ki, insanın xilqətində də bu məninin təbii ki, rolu var, mübarək Həd surəsi 5-ci ayəsində. O bir ayə, Allah buyurur ki, nütfə gətirirlər qan formasına. Sonra qan gətirilir ət parçasına, ət parça gətirilir sümüyü formasına və sümüyü də ətlə örtərlər ruhun plənməsi və nəhayətdə yeni bir İnsanın xəlq olunması. Bunların hər birin Allah'a qeyd edilən sonra buyurur ki, Fətəbərəkallah, əhsənəl xaliqin. Bunların hamısının bu incə, lətif və dəqiq bir məxluqu, yəni insanın yaradan Allaha əhsən və afərin olsun. Mübarək Mümin Sürəsinin 14-cü ayəsində. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.